Hörmətli izləyicilər, sizlər üçün xəbəri səsləndiririk. Çəkilən zəhməti dəyərləndirin. Lütfən videonu bəyənin, rəy bölməsində fikirlərinizi bölüşün. Abunə olmağı unutmayın. Öncədən təşəkkür edirik. Azərbaycanda yaxın vaxtlarda sərtləşdirilmiş karantin rejiminin bir qədər də yumşadılması gözlənilir. Mətbuat.az xəbər verir ki, karantin rejimi ilə əlaqədar Bakı, Sumqayıt, Gəncə, Yevlax, Masallı, Cəllabad, Mingəçevir şəhərlərinin, Vabşeron, Bərdə, Salyan, Xaçmaz, Göranboy, Göygöl rayonlarında giriş çıxışa qoyulan qadağanın götürüləcəyi bildirilir. Nazirlər Kabineti yanında operativ qərargahın briefingində Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin administrasiyasının Xarici Siyasət Məsələlər Şöbəsinin müdiri Hikmət Hacıyev də bu barədə müzakirələrin aparıldığını qeyd edib. Rayonlara gediş gəlişin açılması müzakirə edilir. Yekun qərarla bağlı məlumat vermək hələ tezdir. Rayonlarda olan epidemioloji vəziyyət çox incəliyi ilə araşdırılır. Görünən odur ki, hətta rəsmi zəmiyyələr çərçivəsində müvafiq səfərlərin həyata keçirilməsi həmin rayonlarda yoluxma sayına təsir göstərir. Bu məqamlar araşdırılır. Rayonlar məsələsi növbəti dəfə müzakirə mövzusu ola bilər. Görünən odur ki, yay fəslinin başa çatması ilə insanların rayonlara axını müşahidə edilməyəcək. Ona görə də qadağanın götürülməsi yoluxma sayına ciddi təsir göstərməyəcək. Növbəti mərhələdə böyük ticarət mərkəzlərinin binə, sədərək, eləcə də malların fəaliyyətinin bərpa ediləcəyi də gözlənilir. Qeyd edək ki, sərtləşdirilmiş karantin rejimi avqustun 31-nə dək qüvvədədir.